Sabahınız xeyir dostlar. Trabzondayıq artıq. Sabahınız xeyir deyəcəm çünki dünənləri axırıncı enerji dolumundan sonra gəldik, çatdıq Trabzona. Maşınımız burdadır. Belə bir oteldə qaldıq. Bunda otel rahat bir yerdə idi. Mən sizə maşınımızın enerji dəyərini göstərim. 55% enerjimiz var. Sərfiyyatımız isə 17.7 kilovat oldu. Ümumilikdə sərfiyyatımız nəzərdə tutduğumdan daha yaxşı oldu. Çünki təxmini olaraq 20-21 kilovat aralığında nəzərdə tutmuşdum ki, enerji dolumunu, EDM-ləri də ona uyğun planlaşdırım, amma daha aşağı oldu və bu da bizə daha çox sərf eləyir. Həm xərc baxımından, həm yolda dayanmaq baxımından və daha sürətli edirik. Bu gün biz yola çıxırıq İstanbula doğru. Siz bu videonu izləyirsiniz, bəyənirsiniz və rəylərinizi də gözləyəcəm, şərh yazırsınız və ən əsası dostlarınızla bölüşürsünüz ki, əhatəmiz böyüsün. Biz isə İstanbula doğru yola çıxırıq. 11 lira etkən indi 15 liradır. Doluma başladı və qalxır 105 oldu, 122 oldu. Maşını 80%-ə qədər enerji dolumuna qoymuşdum. Gördüm ki, çox danışır, 100% limit elədim. İnanırsınız, boş-boşuna maşın burada 1 saatı gözləyir. Arxamda Tesla'nın supercharge stansiyalarını görsəz də, təəssüf ki, biz ondan istifadə edə bilmədik. Buradan yola çıxacağıq. Buradan sonra bir dənə də Boluda dayanırıq. Ondan sonra İstanbuldayıq. Biraz düz yer seçməmişəm. Hesab eləyin ki, axşam saat 10-da Bakı-Sumqayıt şosesində yolun qırağında dayanmışsınız, maşını zərət edirsiniz. Belə bir şey yox. 9 ilə başlayıb. Və 180 kilovatlıq stansiyada biz 50 kilovatla enerji dolumu eləyirik. Şənbə və bazar günləri PTT işləmir. Salam. Təxminən 184 kilometr məsafə göstərir, ödənişli yolla gedəcəyik. Aha, ödənişli yol. Deyilənə görə stiker formasında olur, patipresi yapışdırırsınız. Biz yəni PGS stikerini ala bilmədik. Trabzondan nəhayət ki yola çıxdıq, gedirik İstanbula tərəf. Maşına enerji dolumu elədik. 95% enerjimiz var, 95% ilə yola çıxırıq. Birinci pit stopumuza qədər 314 kilometr məsafəmiz var. Təxmin olaraq 10-15% aralığında yəqin ki çatacağıq. Sizə ancaq onu deyim ki, Türkiyədə enerji qiymətləri inanılmaz dərəcədə bahadır. Təsəvvür eləyin, Trugo bir neçə gün öncəyə qədər 11 lira etkən indi 15 liradır. Yəni ona görə Türkiyədən çıxana qədər bizim bir xeyli xərcimiz çıxacaq enerjiyə. Ondan sonra isə keçirik Yunanistana. Baxana görə Yunanistanda qiymətlər hansı aralıqda olacaqsa, onu artıq sabah görəcəyik. Çünki bu gün biz İstanbulda qalacağıq. 308 kilometr yol gəlmişik. Sərfiyyatımız əladır əslində, 17 kilovatdır və 17% ilə gəldik, çatdıq. Samsungdayıq. Burada e-şarjın belə bir EDM-i var. Səhv eləmirəmsə 180-lik olmalıdır. Keçiricimiz də buradadır. Bununla maşına enerji dolumu eləyək. Yəqin ki, hardasa 30 dəqiqə sonra biz artıq buradan tərpənəcəyik. Daha ağırdır. 60 kilovatlıq biz də bu cür ağır olur. Bunlarda 180 kilovatlıq bu cür ağır olur. Türkiyənin demək olar ki, hər yerində bir də buna baxın. Stansiyalar var. Oy. 500, 750 bu formada göstərim sizə. Doluma başladı. Burada baxsaq 18%-imiz var. Gəlin maşında göstərim. Qalxır, hələ ki qalxır. 75 kilovat oldu. İndi limit 100%-dir. Bizə 100%-ə ehtiyacı yoxdur. Biz 80% eləyəcəyik bunu. Və qalxır 105 oldu, 122 oldu. Təxmin olaraq 30 dəqiqə göstərir. 163-də də artıq. Dolum eləyənə qədər biz də naharımızı eləyəcəyik. Samsun'da qarşı tərəfdə yeməyə yerlər var. Buradan piyada keçidi var. Həmin piyada keçidindən artıq keçəcəyik digər tərəfə. Maşını enerjiyə qoyub gəlmişik yeməyə. Baxın, bu məkanda köylüm yazılan məkan. Yeməkləri çox qəşəng idi, çox yaxşı verdi yeməkləri. Amma kişi, Allah kəssin xasiyyətini, bütün vaxtımızı aldı da. Nə qədər danışdı. Maşını 80%-ə qədər enerji dolumuna qoymuşdum. Gördüm ki, çox danışır, 100% limit elədim. İndi təsəvvür eləyin ki, maşın 100%-də dolub. Hələ zəbt etmə pulu da hesablayır orada. Oturub maşın bizi gözləyir ki, gəlin çıxar gedək də. İnanırsınız, boş-boşuna maşın burada 1 saatı gözləyir. Gedək. Yolumuza davam eləyək, İstanbula çatmalıyıq.
Arxamda Tesla'nın supercharge stansiyalarını görsəz də, təəssüf ki, biz ondan istifadə edə bilmədik. Səbəb böyük ehtimalla biz avtomobilimizi keçirici vasitəsilə enerji dolma elədiyimiz üçün ona görə böyük ehtimalla istifadə edə bilmədik. Ona görə Enyakıt stansiyası var burada həmçinin. Enyakıtda biz enerji dolma eləyirik. Hazırda gedir. Keçirici təbii ki, bizdə Amerikankadır ona görə. Orada yəni TOG da var, BYD də var, BMW də var. Ancaq biz təəssüf ki, bir Tesla olaraq Tesla supercharge stansiyasından istifadə edə bilmədik. Olsun, əsas odur enerji dolumumuz olsun. Hazırda 117 kW-la enerji dolma eləyir. Bir dənə TOG da gəldi yanımıza. Ümid eləyirəm ki, sürət düşməz aşağı. Burada da mənfi cəhət bilirsiniz nədir? Sürət daha yüksəkdir. 180 kW-lıq stansiyadır və 180 kW-lıq stansiya olduğuna görə daha sürətli stansiyadır və mən 18 liraya verirəm bunu. Yəni 90 qəpiyə verirəm 1 kW-nı. Sən də maşınını enerji dolma eləyirsən, amma gəlir 117 kW. Azərbaycandakı kimi burada amper məsələsi yoxdur. Rahat şəkildə, yəni 180 ilə də Tesla Model Y enerji dolma eləməlidir əslində. Çünki burada amper daha yüksəkdir. Azərbaycanda 250 amper limitli olduğu üçün biz 100-dən artıq enerji dolma eləyə bilmirik də. Amma burada 180-i götürə bilməliyik və ona görə də mən pul verirəm. Amma yenə də 117. İndi bu TOG da biraz enerji dolma eləyəndən sonra sürət daha da düşsə aşağı, baha qiymətə daha zəif sürət təsəvvür eləyin, enerji dolma eləmiş olacam. Baxın, belə bir məsələlər var. Yəni bu enerji məsələsi Türkiyədə də eyni problemdir. Öncəki enerji dolumundan bəri mən belə göstərmək istəyirəm sizə. 285 kilometr yol gəlmişdik. 100% ilə yola çıxmışdıq, 13% ilə çatdıq. Sərfiyyatımız əməlli başlı çox oldu. 20 kW göstərir. Həm yolun relyefi çox dik idi, həm qovdum maşını 120-130 sürdüm bir xeyləm. Ona görə sərfiyyatımız da bir xeyləm yüksək oldu. 13% ilə çatdıq bura. Pis deyil, yəni qovmağa görə normaldır deyə düşünürəm. Çünki qovmasaydım orta templə 90-100 arası sürsəydim, yəqin ki 400 kilometrə yaxın məsafə gedərdim deyə düşünürəm. Buradan yola çıxacağıq. Buradan sonra bir dənə də Boluda dayanırıq. Boluda bir dəfə də enerji dolma eləyirik. Ondan sonra İstanbuldayıq. Çox qısa videonu bölürəm çünki sizdən gələn suallar var. Onlar içərisində ən çox gələn sual da odur ki, mənim evimdə enerji doldurmağa yerim yoxdur. Adətən stansiyalardan avtomobilimi enerji dolma eləyirəm. Hansı stansiyanı tövsiyə eləyirsən ki, həm enerji dolumu yaxşı olsun, keyfiyyətli olsun, həm də cibimizə qənaətli olsun? Gəlin elə real olaraq da sizə onu göstərim. Hazırda biz iVolt şirkətindən məxsus EDM-də avtomobilimizi enerji dolma eləyəcəyik. Səbəbini gəlin sizə izah eləyim. iVolt Benin markasının ölkədəki rəsmi distributordur. Diqqət eləsəz, ölkədə yerləşən 180-ə yaxın həm AC, həm də DC stansiyalar eyni markadandır. Üstəlik siz burada həm CCS2, həm GBT, həm də plug-in hibrid avtomobilləriniz üçün AC, GBT başlıqları görə bilərsiniz. Əlavə olaraq da həm eviniz, həm də obyektiniz üçün bu formada AC, Benin cihazlarını da iVoltdan əldə edə bilərsiniz. Üstəlik zəmanətli formada. Deməli, Enyakıtda da enerji dolumumuzu yekunlaşdırdıq. Sadəcə burada problem nə imiş? Baxın, görürsünüz 3 dənə Tesla dayanıb burada. Yəni ancaq bu baş hissədəki 3 dənəsi işləyir, digərləri heç biri işləmirmiş. Ümumiyyətlə burada ərazidə enerji zəif imiş. Ona görə bizim hazırda istifadə elədiyimiz bu Enyakıt stansiyasında da problem yaranırdı. Məsəl üçün biz enerji dolumu eləyirdik. Okey idi hər şey. Yanımıza bir başqa maşın gələn kimi bizdə düşürdü 30 kW-a, digər maşın isə 80 kW-la enerji dolma eləyir. Halbuki 180-lik stansiyadır. Yəni belə bir problem yaşanırdı. Təxmini olaraq 450 liralıq enerji dolma elədik. 80%-imiz var. Yola çıxdıq çünki çox dayanmağın da artıq mənası yox idi. 100%-ə qədər eləməyin. Gedirik, bir dənə də Boluda dayanacağıq. Boludan sonra artıq birbaşa olaraq İstanbul. Yəni Boludan İstanbula artıq yaxındır məsafə. Belə çıxdıq yola. Axırıncı enerji dolumundan sonra 222 kilometr yol gəldik. Bolu tərəfdəyik hardasa. Burada bir stansiya var, e-şarjın stansiyası. Burada enerji dolumumuzu eləyəcəyik. Ondan sonra artıq ancaq təyinat, yəni İstanbulda dayanacağıq. Amma sizə deyim ki, yaxşı gəldik. 80%-dən 22%-ə qədər 224 kilometr gəlmişik. 17.6 kW sərfiyyatımız olub. Məncə çox yaxşı sərfiyyatdır. Çünki bundan öncəki sərfiyyatımız artıq bu səfərin ən kosmik sərfiyyatı idi da. İndi bu enerji dolumumuzu da eləyək. 80%-ə qədər kifayət eləyəcək. Sadəcə biraz yaxşı seçim eləməmişəm. Çünki ərazi olaraq axşam saat neçədir? 10-dur.
Ərazi olaraq da elə bir yer. Xoş qaşın. Biraz düz yer seçməmişəm. İndi göstərəcəm sizə. Elə bil ki, hesab eləyin ki, axşam saat 10-da Babək prospektində yolun qırağında, Babək də yox, hətta Bakı-Sumqayıt şosesində yolun qırağında dayanmısınız, maşını zərət eləyirsiniz də, belə bir şey olub. Gedək göstərim sizə. Hətta ərazidə işıq belə yoxdur. Stansiya burada. E-şarjdır. E-şarjdan artıq biz enerji dolumu eləmişik, ona görə artıq application var deyə rahat olacaq. Yəni bu ərazi niyə seçmişəm mən bilmirəm. Yəni yolun kənarı, baxın belə. Yəni, ətrafda heç nə yoxdur. Mən niyə belə bir seçim eləmişəm? Nəysə, artıq eləmişəm. Keçdi. Gedək enerji dolumumuzu eləyək. Həmişəki kimi biz kameramızı qoyaq bura. Qaranlıqdır, soyuqdur. Bunların da çox qəribə proqramları var. Hər dəfəsində şərtləri qəbul edirəm filan, bu kimi temaları təsdiqləmək lazımdır. Bir də bəzi stansiyalar bilirsiniz necə olur? Sırf olaraq türk nömrəsi və yaxud da türk kartı tələb eləyir sizdən. Baxın, belə məsələlər də olur. Aha, doluma başladı. Görək neçə kilovat verəcəksən. Doluma başladı. Hələ ki 58 kilovat, ancaq artır. Yəni məsələ bilirsiniz nədir? Məsələ odur ki, Türkiyədə stansiyaların sürətinə görə qiymətlər təyin olunur. Misal üçün 18 lira verirəmsə, deməli 180 kilovatlıq mən EDM-dən istifadə edəcəm. Yəni daha sürətli EDM-dən istifadə edəcəm deyə daha çox pul verirəm. Amma mən 180 kilovatlıq stansiyadan istifadə eləyirəm, 18 lira 1 kilovatına ödəniş eləyirəm, 70 kilovatlıq enerji alıram. Baxın, burada artıq kərəmə tutur ağlamaq. Gözləyək də, neyini? Başqa variantımız yoxdur. Nəysə, buradan çıxdıq. Enerji dolumu elə bir məsələdir ki, bir neçə plan varsa, enerji dolumu eləyəndə həmin planları hamısını bir yerdə eləmək lazımdır. Misal üçün, biz həm axşam yeməyi yemək istəyirik, həm də enerji dolumu eləmək istəyiriksə, bir yerə salmalıyıq onu ki, daha rahat olsun da, həm də vaxt itkimiz olmasın. Amma burada onu eləyə bilmirdik. Xəritə niyəsə mənə bu stansiyanı tövsiyə eləmişdi, amma heç uğurlu bir variant deyil idi. Açıb baxanda gördüm ki, daha yaxında, fərqli bir yerdə, burada dinlənmə tesisi kimi bir istirahət belə deyək də, yeri kimi bir ərazidə daha yaxşı enerji stansiyası var və boşdur. Ona görə indi ora gedirik. Hardasa 7 kilometr məsafədədir. Həm gedək axşam yeməyimizi yeyək, həm də enerji dolumumuzu eləyək. Rahat da yolumuza davam eləyək də. Onsuz da İstanbul yolu da həmin dinlənmə tesisinin qarşısından keçir. Ona görə çıxdıq artıq buradan. Stansiyalar buradadır. Gəldik, çatdıq stansiyalara. Deməli, burada əslində belə bizim düz yolumuzun üstüymüş. Prosta xəritə niyə bizə belə dolanbaclı göstərdi? Özdə təsəvvür edin, Trugo 1, Trugo 2 arxada və burada bir dənə də əlavə 360 enerjidir nədir? Onun proqramı yoxdur məndə. Axot yoxdur bir də onu qeydiyyata salmağa. Və qabaqda da e-şarj var, amma e-şarjla Trugo eyni qiymətdir, ona görə heç özümü əziyyətə verməyəcəm. Elə birbaşa Trugo ilə dolum eləyəcəm. Kamera dursun həmənki yerində. 4 dərəcə temperatur. Onu bir dənə belə eləyək, mənə çəksin ancaq. Keçirimizi. Telefonu ara qoydum. Telefon burada. 15-36 liraya stansiya olar. Deməli. Görək neçə kilovat olacaq. Yenə də bahadır da, 15-36, 60 qəpik. iVoltda 26-28 qəpikdir bu qiymət. 60 qəpik nədir? 3 dəfə bahasına. Baxaq görək. Baxaq. 49 ilə başlayıb. Nəysə artmadı. Elə burada 49, qardaş. Valla, billah, mən sizə tam səmimi söz deyirəm. Qədrini bilin. Konkret olaraq qədrini bilin. Bizim proyektin sponsorudur, o öz yerində. Amma həqiqətən Azərbaycanda keyfiyyətli stansiyalar quraşdıran şirkətlərdən biri də iVolt. Üstəlik nə vaxt gelirsiniz də eyni qiymətdir, eyni sürətdir. Rahat da enerji dolumunuzu eləyirsiniz. Və 180 kilovatlıq stansiyada biz 50 kilovatla enerji dolumu eləyirik. Biz elə Azərbaycandakı enerji doldurma məntəqələrindən şikayət eləyirik. Amma bu cür inkişaf etmiş Türkiyədə və bu cür keyfiyyətli stansiyalarda yenə də enerji problemi yaşanılır.
Kısa bir ara verirəm çünki səyahət planlaması eləmək istəyənlər var. Bizim bu səyahətin bütün planlamasını Caspian Breeze Travel şirkəti həyata keçirmişdi. Viza dəstəyindən tutmuş otel, təyyarə və gəzmək istədiyimiz bütün yerlərin hər birinin planlamasını Caspian Breeze Travel şirkəti həyata keçirmişdi. Siz də əgər avtomobillə və yaxud da təyyarə ilə bu formada səyahətlər eləmək istəyirsinizsə, aşağıda əlaqə telefonlarını qeyd edirəm. Əlaqə saxlaya bilərsiniz, sizin bütün planlamalarınızı həyata keçirə bilər. Xoş izləmələr. 80%imiz oldu. Gedirik İstanbula. 1 saat 57 dəqiqə, təxminən 184 kilometr məsafə göstərir, ödənişli yolla gedəcəyik. Aha, ödənişli yol. Deməli, belə bir məsələ var. Türkiyədə siz Türkiyəyə daxil olduqdan sonra ödənişli yol üçün bir HGS almalısınız. Amma biz 6-cı gün daxil olmuşuq Türkiyəyə və HGS-ni siz mütləq şəkildə PTT-dən almalısınız. Bir stiker formasında olur, səhv eləmirəmsə. Heç görmədik də, yəni ümumiyyətlə görmədik. Deyilənə görə stiker formasında olur, patpresə yapışdırırsınız. Şənbə və bazar günləri PTT işləmir. Salam. Biz yəni HGS stikerini ala bilmədik. Amma pullu yollara daxil olmuşam. Görək də Yunanistan sərhədlərini keçəndə yəqin ki artıq özünü göstərəcək. Görək nə qədəri cərimə və yaxud da ödəniş yazacaqlarsa məlumat verəcəm. Ancaq siz onu Yunanistan vloqunda, yəni bundan sonraki seriyada görəcəksiniz. İndi gedirik İstanbula doğru. 80%imiz var. Ümumilikdə gün sonunda sizə neçə kilovat və neçə liralıq enerji aldığımızı hər birini yazacağam, qeyd edəcəm. İstanbuldayıq. Nəhayət ki gəldik, çatdıq. Gecə saat 2 işləyib. Bu gecəni İstanbulda qalacağıq. Çato otel arxamda gördüyünüz oteldə qalacağıq. Maraqlı bir otel oxşuyur. Ümumi dəyərləri mən sizə göstərmək istəyirəm. 80% ilə yola çıxmışdıq. 32% enerjimiz qalıb. 184 kilometr yol getmişik. 17-18 kilovat təxmini olaraq sərfiyyatımız olub. Normaldır. Kondisionerimiz, peçimiz və s. hamısı işləyib. Oturacaq, sükan qızdırıcıları və s. Və bugün istirahətimizi eləyək. Sabah səhər isə Yunanistana doğru yola çıxırıq, düz gəmiyə minənə qədər. Maraqlı 3-cü hissə sizi gözləyir. Videonu bəyənməyi və şərh yazmağı unutmayın. 3-cü hissədə görüşərik.